Tofiq Yaqublu barəsində hökmdən verilən şikayətə bugün Bakı Apellyasiya Məhkəməsində baxılacaq. Bu barədə məlumatı vəkil Elçin Sadıqov yayıb. Onun sözlərinə görə 28 sentyabr 2020-ci il tarixinə təyin edilmiş apellyasiya şikayətinə ilkin baxış iclası ləğv edilib. İlkin baxış iclası bugün saat 16:00-da olacaq. Məhkəmə hakim Elmar Rəhimovun sədrliyi ilə keçiriləcək. Həmçinin həbs qətimkan tədbirinin ev dustaqlığı ilə əvəz olunması barədə vəsadətə də bugün baxılacaq.